Rusiyanın xalq artisti Allah Qaçova özünə qəbir üçün torpaq sahəsi alıb. Torpaq sahəsi Kuzminski qəbrəstanlığında müğənninin qardaşının məzarının yanında yerləşir. Allah Barisovnadan başqa bir çox məşhur ölmədən özlərinin son mənzillərini tədarükünü görürlər. Onlar belə hesab edirlər ki, bu əvvəlcədən düşünülməlidir. Çünki ölüm gözlənilmədən gəlir. Müğənni şurada qəbrəstanlıqdan yer alan məşhurlardandır. O, hətta özünə iki qapılı tabut da sifariş verib. Məşhur ifaçı Yosif Kobzon hələ sağ olarkən Vostroyevski qəbrəstanlığından özünə məzar yeri alıb. O, anasının qəbrinin yanında bastırılmasını vəsiyyət etmişdir.